Cındır İlham Əliyev, Göt İlham Əliyev, düş də bu xalqın yaxasından, qəhbə, kişi qəhbəsi. Yalandan uğurlu siyasət deyib Azərbaycanı göt gününə qoymuşsan. Özün kimi arvadı qızı qəhbələri də yığmışsan ətrafa. DTX rəisi Əlin Ağıyev olsun, Vilayət Eyvazov olsun, Kamran Əliyev olsun, Anar Ələkbərov olsun. Bütün şobla yoblaları yığmışsan yanıma qəhbə balası. Uğurlu inkişaf nağılını danışsan. Sənin nağılıva soxum, sənin yaşayışıva soxum İlham Əliyev. Sən çox cındır prezidentsən, başqa deyiləcək söz yoxdur. Hər şey göz qabağındadır, ölkəni göt gününə qoymuşsan. Neft bizdə, sokar bizdə, qızıl yataqları bizdə, qəhbənin malası qəhbə. Bağlamışsan sərhədləri 5 ildir, göt gününə qoymuşsan, Azərbaycanlıları ölkədən didərgin salmışsan, 5 milyon didərgin, 5 milyon da kölə nökər eləmişsən. Günah səndə də oray qəhbə, günah Azərbaycan xalqındadır. Soxum sənin yaşayışı var.